Erkem. Mən adım Firdevs. Mən 10 yaşdaman. Mən Dato okul mərkəzində o mobil oyun yaratış kursunda okuyman. Gəlmə bir ay buldu. Ustazın adı Baxtiyar. Özü coralarından bir ikisinin adını biləmə, onun üçün yadımda qalmağına. Vula bilən qızıqlı ötədi dərsimiz. Bir-birlərimiz bilə gəpləşib, soraşıb ötəmiz dərsimizdə. Hələ mobil oyun yaratmadık, ləkin hər xil oyunlarını bu box proqramasından yaratdım. Özüm samastiyyətini iki dənə oyun yaratdım. Birisi tutorialdan, haqıl videolardan, ikincisi isə özüm yaratdım. İkinci oyunum Angsatrak boğan. Bunda kilitini başqa caydan alıb gəlib, işin açıb zinədən çıxıb, 100 bal bərədun tinini alış gərək. İkinci oyunum suda. Sulastı gəməsin oyunu bulub, özünüzünü, playerınızını koyasından əldinə xaxıl tosuklan koyuş gərək. Məsələn, minala, dərpənd duradun, kayala, suyun üstünə çıxsa, game over buladı oyunu. Gələcəkdə mən IT-şnik bulub, köp pul tapıb, atanəmi həcə yüvərcəkmək, apamla dəmalışa yüvərəmək, kiyin özüməm pulumu yaxşı nəsə işlətib, təzə uyalama Nestuanla kvartira.